televizyon seriyasına ve hayat tarzına bakırsınız. Sevilen ifaçıların təqdimatında güzel musiqi. Bir gününden değerli qonaqlar, səmimi söhbətlər. Ve biz geldik hayat tarzınızı değişmeye, yeniləşdirmeye. Yeni mevzular yazmak çok çetin meseledir. Dikkat, kayırlı sevgi. Birinci pul sonra da alınır. Hafta içi 5 gün saat 14.30'da Hayat Tərzi. Lizer'in efirində. Verilişin sponsoru Dəniz Mebel Salonu. Dəniz Mebel, evlərimizin seyirləyici güşəsi. Təşəkkürlər Aysel Rəqs qrupuna. Çox sağ olun əziz gənclər. Yeni yetmələr deyim və ya ümumiyyətlə uşaqlar deyim bilmirəm. Salam əziz tamaşaçılar. Xoş gördük hər birinizi bizim həyat tərzi verilişinin daimi dəyərli izləyiciləri. Firdəyik, sizinləyik, evlərinizdəyik. Bugün də gəlmişik. Əlbəttə ki, həftə içi hər gün olduğu kimi bugün də saat 14.30 olanda bilirəm ki, Lider televiziyasını izləyirsiniz, bizi izləyirsiniz. Çünki bugün sizinləyik və bugün bizim xüsusi bayramımızdır. Bugün gənclər günüdür. Bu gənclər günü münasibəti ilə bütün gəncləri ürəkdən təbrik eləyirik. Hər bir gəncə uğurlar arz edirik. Uğurlar arz edirik ki, ümumiyyətlə həyatları uğurla dolu olsun, müvəffəqiyyətlə dolu olsun və ən əsası da can sağlığı bütün gənclərə arz edirik. Və bilirsiniz ki, fevral ayının ikisi ümumiyyətlə ümumilli liderimiz Heydər Əliyevin təşəbbüsü ilə Azərbaycanda ilk dəfə gənclər forumu keçirilibdi və elə bugünə qədər də bu tarix hər il Azərbaycanda gənclər günü kimi qeyd olunur. Nə xoş bizə. Yəqin mən də özümü bir gənc hesab eləyə bilərəm bugün, çünki gənclərin arasında çox gənc özümü hiss edirəm. Bugün elə mövzumuz da gənclərə aiddir. Gənclərlə bağlı danışacağıq. Elə studiyamızda olan gənclər də bunu təbii ki artıq canlı nümunədir bunun için. Gənclər günü 51038 04 nömrələrinə zəng vurub gənclər bizə arzularınızı eləyə bilərsiniz və ya yaşlı nəsil gənclərə öz arzularını eləyə bilər. Və mən isə qonaqlarımı təqdim eləmək istəyirəm sizə əziz tamaşaçılar. Kimdən başlamaq istəyirəm? Mənim Çinarıçqamdan. Bugün
Eləcə də bizim gözəl aparıcımız, bizim gözəlimiz bir neçə gün bundan öncə verilişimizdə olub və bizə söz verdiyi kimi bizimlə bir yerdə ad gününü qeyd edən Çinarə xanım. Çinarə, xoş gəldin və sənin olun, doğum günün mübarək olsun. Nə xoş sənə gənclər günündə anadan olmuşsan, ömür boyu gənc olacaqsan. Çox sağ olun, Lamiyə xanım. Çox sevinirəm ki, bugün sizinlə birgə qeyd edirik bu ad günümü. Çox sağ olun, qonaqlarımızı salamlayıram və tamaşaçılarımızı salamlayıram. Çox gözəl gündür. Bu sürpriz var hələ. Sürpriz var, tort var. Təkcə gənclər günün qeyd eləmirik. Eləcə də Çinarənin ad gününü bu gün qeyd eləyəcəyik burada. Və elə niyə çox maraqlı olacaq, niyəsini indi açıqlayacağım. Çünki Çinarənin bayram bayrama qarışıb. Çinarənin yanında bizim yenicə tanış olduğumuz, özümüz axtarıb tapdığımız gözəl bir rəssamımız var. Gəncdir. Amma gözəl portret rəssamıdır. Adını unuda bilərəm. Mən ona görə bunu qəribə bir adı da var. Müstəcəb. Müstəcəb Nağıyev, gənc rəssam, portret rəssamı. Müstəcəb, xoş gəlmisən. Çox sağ olun, təşəkkür edirəm məni dəvət elədiyiniz üçün. Portret rəssamısan? Bəli, portret çəkirəm. Karandaşla və ya yağlı boyayla hər cür çəkirəm. Yəni kim necə istəsə, ən çox karandaşa üstünlük verirsən. Karandaşa üstünlük verirsən, qələmə üstünlük verirsən. O daha çox görünür ki, rəssam elə əl işləri çizgilər bilir, çizgilər bilinir ona görə. Biraz sonra bu haqda danışacağıq, amma səndən bir xahişimiz var. Mən çox istədim ki, bir ümrası çox maraqlı, çox fərqli olsun. Ona görə bir rəssam olaraq yəqin ki, gətirmisən, qələmi də görürəm orada. Aha. Bugün Çinarənin şəklini çəkəcəksən, çünki Çinarənin ad günüdür, xahiş edirəm. Orada gözəl bir portreti var, mənim portretimdir. Biraz sonra onu təqdim eləyərik, biraz sonra təqdim eləyərik. Biraz sonra. Özümü gördüm. Əslində, sürpriz olaraq qalacaqdı. Bizim gözəl zərifəmiz gəldi, açıqladı sürprizi. Mən də söz saxlaya bilmirəm. Biraz sonra onu deyə bilməzdim, elə indi deyirəm. Bax belə, sən işinə başlaya bilərsən. Başlayaram, bizim Çinarə bugün çox gözəl görünür. Gənc Çinarə və gənc gözəl qızımız. Mən arzu edirəm ki, sənin çəkdiyin o rəsmdə də Çinarə olduğu kimi çıxsın. Sonunda İnşallah. Baxarıq, çünki saat yarım vaxtın var, buyur. Sən işinə başla. Müstəcəb Nağıyev, gənc rəssam, portret rəssamı. Bu tərəfdə idmançımız var. Karate üzrə Avropa və dünya çempionu Tural Ağalarzadə. Xoş gəlmisən, Tural. Çox sağ olun, təşəkkür edirəm mən dəvət etdiyiniz üçün. Gəncsən və Avropa dünya çempionusan karate üzrə. Burada indi bilmirəm nəsə göstərəcəksən ya yox, amma nə gözəl, nə xoş bizə ki, bax belə gənclərimiz var. Bizim belə deyək, çox istedadlı gənclərimiz var. Hər bax rəssamı da çağırmışıq, aparıcımızı da çağırmışıq, idmançımızı da çağırmışıq. Biz azərbaycanlıyıq və biz nə xoş bizə ki, azərbaycanlıyıq. Çünki yanımda daha bir dostum var, daha bir gənc dostum var. Kirvən var. Biz artıq hamı bizi kirvə deyə bir-birimizi çağırırıq deyə. Kirvən var. Rüfət Axundov. Allah mehriban eləsin bizi gənc zaman. Gənc və sevimli müğənnimiz. Hər kəsin sevdiyi bir müğənni. Rüfət, xoş gəlmisiniz. Təşəkkür edirəm. Çox sağ olun. Hər zaman bax belə gözəl günlərə gələyim. Maşallah olsun. Doğrudan da bayram bayrama qarışıb. İlk öncə bir daha sənə, sizlərə təşəkkürümü bildirmək istəyirəm. Və doğrudan da Azərbaycanımızın gələcəyi belə gözəl gənclərin əlindədir. Amma biz də gəncəyik. İnsan həyatında elə gözəl illər var ki, məktəb illəridir, gənclik illəridir. O heç vaxt yaddan çıxmır. Çinara, səni təbrik edirəm. Ürəkdən təbrik edirəm. Əzizimiz, dostumuzun da bugün işi asandır. Çünki Çinara özələ şəkildir. Şəkil çəkməyə ehtiyac yoxdur. Çox gözəl dedin. Çox sağ ol, Rüfət. Amma sonda edirik. Bir baxacaq. Sonda baxacaq. Onları yan-yana otuzdurmuşuq ki, yaxın olsun. Və yaxın olarkən də məncə müstəcəb rahat işləyəcək bu şəkli. Sona qədər də biz bugün sizə təqdim eləyəcəyik mütləq. Bir şey də vurgulamaq istəyirəm, çox üzr istəyirəm. Yəni, hər bir insanın bir haqqı var. Ona görə istəyirəm ki, yəni, ISL Rəqs qrupunun xüsusi olaraq bir gün mən siz gənclik illərini, biz 98-ci ildə Türkiyə Cümhuriyyətinin 75 ilində olmuşuq, səhv eləmirəmsə. Və ISL Rəqs qrupu ilə bərabər illər öncə artıq neçə il keçib və bir aya yaxın bərabər olmuşuq. Yəni doğma Türkiyəmizin elə bir kəndi şəhəri olmadı ki, orada konsert verməyə, gəzməyə. Həm konsert verir, həm. Çox demək olar ki, əziyyət çəkmişik. Çox səliqəli qrupdur, çox gözəl qrupdur. Çox, ISL Rəqs qrupu, hələ qruplar onda heç yox idi ki, sağ olsunlar. Məşhur və səliqəli. Bəli, var olsunlar. Rüfət, səliqə çox vacibdir rəqs qrupu üçün. Bəli. Yəni, ISL rəqs qrupu gələndə bizim verilişə mən qətiyyən əziyyət çəkmirəm. Çünki rahat, çox səliqəli vəziyyətdə rəhbərlərim. Mən buradan İradə xanımı salamlamaq istəyirəm, təşəkkürlərimi bildirmək istəyirəm və ISL xanımı. Onlar da gəncdir. İradə xanım elə gənclərdən Maşallah də gəncdir. Olsun. Gənclərdən Hamınız... işləyir ona görə gənc. Bəli, hamınızı salamlayıram. Əslində, ISL rəqs qrupuna da rəhbərliyi başda olmaqla uğurlar arzu edirəm. Vaxtımız varsa, Rüfət oxusun. Oxusun, Rüfət, səndən də bir nəğmə gəlsin. Bugün gözəl nəğmələrimiz olacaq. Başda. Bir xalq mahnısı oxuyum. Buyur.
Gül. Çok teşekkür ediyorum. Aysel Raks grubu hiç yere gitmeyin uşaklar. Sonuna kadar bizimle siz. İnşallah. Rüfet teşekkür ediyorum. Bu nağmeni çoktandan da senden eşitmişim. Çok neçe illerde eşitirim. Hele onun klipi de çekilmişti o vakit rolik. Hele Aysel Raks grubu. Aysel Raks grubu oynamıştı. Görürsen ne? Diyen kimi gelirler. Diyen kimi yani burada maşallah. Aslında programda yokuydu ki. Peşekardılar. Oynasınlar. O da peşekardılar. Bir işare eledim o işareyle de. O DG'de yerlerin. Ele bir meşk elemiştiler. Böyle sponsorlarımızdan danışacağım kısaca. Deniz Mebel Salonu Hayat Tərzi Verilişinin baş sponsoru. Deniz Mebel evlerimizin en seyirleyici güşesi. Bütün gençleri bugün davet edir Deniz Mebel Salonuna. Gençler aile qurmağa çalışan ve aile qurmaq ərəfəsində, toy ərəfəsində olan gençleri davet edir. Gedin Deniz Mebel Salonundan gözəl mebel dəstləri əldə edin. Və ən əsası çatdırma, quraşdırma pulsuzdur. Dizayn xidmətləri pulsuzdur. Üçü birində kampanya var, endirimlər var, hər şey var. Deniz Mebel Salonu. Biraz sonra daha ətraflı danışacağım ve mebel dəstlərini de bizim gençlerimize bugün təqdim eləyəcəyəm. Və daha bir sponsorumuz var. El Gözəlliyi Mərkəzi. Dünən burada belə deyək də çox gözəl, çox möhtəşəm bir proqramlar idi. Proqramlarımızdan biri idi və burada stilistimiz var idi. Almanya'dan gələn stilistimiz Samira Pech. Samira Pech çok güzel bir stilist, her tərəfli, hem dırnaq, hem saç, vizaj, çok güzel ustalar var. El Gözəlliyi Mərkəzi bazar günü açılıbdı, 2 gün bundan öncə açılışını elədi. Biraz sonra o açılışı tamaşaçıların xahişiyle bugün de size təqdim eləcək, dünən əslində təqdim eləmişik. El Gözəlliyi Mərkəzində Solmaz xanım var, Nurana xanım var, güzel kosmetologlarımız var ve lazer epilasiya xidmətində Leyla xanım var ki, güzel həkim kosmetolog ve en əsası indirimler var. Yenicə açıldığı üçün El Gözəlliyi Mərkəzində indirimlərimiz var. Odur ki, bütün gənc qızları, gənc xanımları biz dəvət edirik. Gənclər bugün gözəl görünməlisiniz, bugün özünüzə diqqət yetirməlisiniz, baxımlı olmalısınız. Gənc qızlara xüsusilə səslənirəm. El Gözəlliyi Mərkəzinə müraciət edin. Bugün gözəlliyinizə biraz da gözəllik qatın. Biraz sonra süjetimiz də olacaq, görəcəksiniz və bu günlərdə gözəl bir süjet hazırlanacaq. Sabah sizə təqdim edəcəm verilişimizdə. Verilişin sponsoru Dəniz Mebel Salonu. Deniz Mebel, evlerimizin seyirleyici köşesi. Verilişin sponsoru Deniz Mebel Salonu. Verilişin sponsoru El Gözəlliyi Mərkəzi. Və biraz sonra dediğim kimi, söz verdiyim kimi bu haqda danışacaq, ama gənclərdən danışaq. Burada Tural var, hamıdan sakit. Biz yine oxuyuruq, oynuyuruq, bir söhbət edirik. Rəssamımız çəkir, Tural sakitcə oturub. Tural, necəsən? Çox sağ olun, təşəkkür edirəm. Buradan bütün Azərbaycanların və dünya gənclərinin Gənclər gününü təbrik edirəm və həmçinin də özünü gənc hiss edən hər bir kəsi də təbrik edirəm burada. Mən ona görə sakitəm ki, çünki mənim gördüyüm iş səhnədə olur, yəni öz səhnəmdə, tatamidə, döyüşdüyüm yerdə olur. Onun için olabilsin, burada sakitim. Sen işini orada gösterirsen. Bizim işimiz danışmaqdır. Onun işi öyle, değmeyeyim sana. Değmeyeyim sana. Mən ümumiyyətlə çok danışanam. Mən deyirler ki, niye çok danışsan? Derim, işim ondan ibarətdir. Öyleşmişim, danışıram. Stop demeyene kadar danışıram. Evde de dillə bəsdi, başımız getdi. Yani sen de işin. Çına. Sen de danışırsan, yoksa. Danışıram, ben de çok danışıram. Her öz işiyle məşğuldu da ne? Tural, İştirak eləmsən, sonuncu bax, harada iştirak eləmsən. Mənə çox sənin haqqında yaxşı sözlər deyiblər. Mən istəyirəm özün danışasın, bax bu sənin. Neçə yaşın var? Mənim 22 yaşım var. 22, neçə yaşından idmandan? Yəqin 8-9 yaşından. Mən 6 yaşından idmana başlamışam. Aha. Artıq 16 ildir ki, karate ilə məşğulam.
İlk öncə, yəni kiçik bir yerdə başlamışım idmana. Sonradan isə böyüdükcən, artıq 18 yaşında mən milli komandaya dəvət aldım. Bundan sonra isə artıq nailiyyətlər verməyə başladım. Avropa dünya çempionu oldum milli komandanın tərkibində. Bundan sonra isə mən keçən il böyük zədə aldım dizimdən, bəli. 6-7 ay təxminən ara verməli oldum idmana. Yenidən isə qayıtdım idmana və Respublika ikincisi oldum. İndi inşallah bundan sonra... Hara hazırlaşırsan? İnşallah biz əsas hədəf götürmüşük 2017-ci il İslam Olimpiya oyunlarını. Ancaq bundan öncə isə bizim bu il 2 dənə böyük mötəbər yarışımız var. Hansı ki biri Montpellier'də Fransanın şəhəri olan Avropa çempionatı olacaq. İkinci yarışımız isə inşallah Avstriyada dünya çempionatımız olacaq. Bu isə oktyabr ayının sonuna təsadüf edir. Oktyabr ayının sonuna? Bəli. Bu ayın sonunda? Yəni bu ilin... İndi, bu fevraldır. Gördün mən? Gözəldir. Mənim üçün fevral oktyabrdır. Oktyabr fevraldır. Avropa çempionatımız inşallah may ayında olacaq. Oktyabrın sonunda gedəcəksiniz. Hə, bu yaydan sonra. Belə, o birisi olacaq nə bax? İnşallah may ayında Avropa çempionatımız olacaq Fransada bəli. Fransada. Onda birinci gözlənilir may ayı. Bəli, o gözlənilir. İnşallah bizim bunun üçün milli komandanın kamplar olacaq və bundan öncə isə iki yarışımız olacaq, mötəbər yarışımız olacaq. Hansı ki Avropa çempionatı üçün lisensiya xarakteri daşıyacaq. Hər çəkinin ən güclüsü müəyyən olacaq. Neçə kilosan? Mən 67 kiloqram döyüşürəm. Aha. Bəli. Yaxşıdır. Yəni bu əslində yaş qədər 22 yaş üçün məncə yaxşı bir çəkidir. Yəni əsas burada yaş deyil. Çünki 18 yaşdan yuxarı hər kəs artıq böyük sayılır. Yəni kişilər və qadınlar üzrə sayılır bəli. Yaş həddi isə 34-36 yaş arası götürülür maksimal yaş həddi. Bu yaş çərçivəsində ən kiçik yaş, ən aşağı yaş 60 çəki sayılır. Ən yuxarı çəki isə 84 çəkidən yuxarı sayılır. 84 kiloqramdan yuxarı sayılır. Sən 4-5 ilə 84-ü yığarsan inşallah. Yox, yəni mən artıq bu çəkidə 14 yaşından döyüşməyə başlayıram və çəkimi qoruyuram hər zaman. Dəyişmir çəki. Xeyr, hər zaman dəyişmir. Bu çox vacibdir. Bəli. Rüfət idmançılarla tez-tez oturub durursan, sən bilirsən bu işləri. İdmançılar maşallah bizim əzlərimizdir, idmançılar bizim fəxrimizdir. Təbii ki, yalnız və yalnız idmançılardır bizim Azərbaycanımızın bayrağını yüksəklərə qaldıran. Onlar hər birimizin fəxridir, biz hər birinə də dəstək oluruq, maşallah olsun. Çox yaxşı dostları var Rüfətin. Ötən verilişimizdə də Bəxtiyar qardaşım da buradaydı idmançımız. Söz veribdi bu həftə. Onların tədbiri oldu və söz verib ki, bu həftə ümumiyyətlə bütün komanda ilə gəlsinlər. Bizi gözləyirik inşallah. Belə, Çinarı danışaq da. Mən izin bu yalan. Telefon xəttində Aygün xanım var. Bir dəqiqə Çinarı. Səni hələ saxlayırıq biraz sonra. Aygün xanım, salam, əleyküm. Salamlayıram. Necəsiz? Sağ olun. Bu Gənclər Günü münasibəti ilə Lider Telev kanalını və həmçinin sizin özaqlarınızı və məni bu efirə qoşanları təbrik edirəm. Aha. Buyurun, gənclərlə bağlı neçə yaşınız var? Mənim 23. Gəncsiz. Bəli. Bir gənc olaraq, bax, hansı xobbiniz var, nə ilə məşğulsuz, ümumiyyətlə işləyirsiniz, oxuyursunuz? Xeyr, işləmirəm, mən ailə sahibiyəm, bir övladım da var, Allah cəmi balaları saxlasın. Aha. Xobbim, yəni evdəyəm də evladımla ancaq. Evlad varsa artıq xobbi evladdır. Bəli. Pişirirsiniz, düşürürsünüz, anasınız. Xobbim, yəni evladım bir yaş, 3 aylıqdır. Allah hamı gəlir. Ay Allah saxlasın. Onunla çıxıram şəhərə, nə bilim, xobbim belədə. Çox yaxşı, amma sizin artıq işiniz var. Mən bilmədim, mən elə bildim ki, subaysız. Ona görə də sualı verdim. Bilsəydim gənc anasız, artıq xobbi sualı olmazdı. Bilərdim ki, xobbi evladdır. Gənc anasız, sizə can sağlığı arzuluyuram. Təşəkkür edirəm ki, zəng vurdunuz. Çox sağ olun. Çox sağ olun. Çinarı, sən nə vaxt ailə quracaqsan? Neçə yaşın olur bugün? Bugünləri 28 yaşım olur. 28 yaş. Nənəm, baban salamlayaq. Onlar hər gün bizi izləyirlər. Nənəm, baba, hə, izləyirlər, yenə bilirəm. Yenə salamlarımı göndərəm. Bu gün ilk təbriki hələ nənəmdən aldım. Səhər hələ gözümü açdım, gördüm nənəm zəng elədi. Solmaz nənəm təbrik elədi mənə. Çox sağ olun ki, yenə mənə dəvət elədiniz bu ad günümdə. Buradan başladıq, axşamdakı inşallah. Tamaşaçılara söz vermişdik sən burada olandakı ad günündə. Mütləq bizdə olacaqsan. Axşam nə parti var? Axşam hə var, olar mən deyim, mən artıq qeyd edəlim. 28 may stansiyasını yığışırıq hamımız. Orada möhtəşəm bir tədbir olacaq. 28 may stansiyası. Neynə gəlsiniz orada? Parti deyək. 28-di də, ona görə oraya seçdik. 28 yaşlı deyə Rüfət.
28 may metrosuna yığışacak gelirim. Oradan yığışıp gideceğim. 30'da, 30'da ne ineceğim onda? Bir şefçili. Der bir şefçili. Rüfet olan yerden mütlak deyip gülüyor. O kadar deyip gülmüşüm ki ben fevral ayını oktyabr hesap eləmişim. Necə sence? Aha, yox, akşam qeyd edəcəksən dostlarla. Hə, ancaq qızlar yığışacaq. Qızlar. Hə, ailə. Siz de oradasınız. İnşallah. Oğlanlar hamısı olmaz. Yox, oğlanlar olmayacaq. Qəti qadağandı. Rəssamlara olar, rəssamlar olar. Gəlib qızların şəklini çəkə bilər. İnşallah qızlarla yığışacaq, qeyd edəcəyik. Müstəcəb şəkil çəkir hələ orada. Hərdən göstərirlər. Kadrları görürük. Çox gözəl iş gedir orada. Çinari, axırda bizdən sənə bir hədiyə olmalıdır. Çox da. Yoxsa gözəl, ki, olmaz çox axı belə. Çox gözəl hədiyədir. Aha, çox sağ olun. Mən təşəkkür edirəm ki, ən gözəl günlərinizi bizimlə keçirirsiniz. Burada tortumuz da var. Biraz sonra tortu da təqdim edəcəm, göstərəcəm. Müstəcəb necə gedir işlər? Qayda, mikrofon zəhmət olmasa. İşlər qaydasındadır. Proses gedir. İndi hazır olacaq 5 dəqiqə, 10 dəqiqə. 5-10 dəqiqə. Tələsmə. Rəngləmək lazımdır. Sən heç tələsmə. Çox üzr istəyirəm, kadra girirəm. Burada mən istəyirəm gözəl bir rəsm əsəri göstərim. Portret rəsmi. Doğrudan çox xoş oldu əslində. Müstəcəb bugün çox gözəl. Gözəl bir kim göstərəcəksə tərpətməyin. Gözəl yanındakı necə varsa eləyəm, ayala çəkim. Mənim şəklimi çəkib gətirib, Instagramdan bir şəklim var idi. Mən bilməmişəm, mən bilsəydim daha yaxşı şəklimi verərdim, amma bilmirəm nə qədər. Mənə çox xoş oldu, çox xoş oldu bu şəkil və belə portret yoxumdur. Mənim belə portret şəklim yoxdur. Çox təşəkkür edirəm. Bunu mən elə bir yerdə qoymalıyam ki, bu görsənsin və bugün mənə xoş olan, bax bu şəkili, əslində buna bir reklam vaxtı bir yer taparıq. Əslində bunu elə buradan assaq çox gözəl olur. Yox, mən asmayam. Olar ya, asmayam. Hər yer idi, əl olardı. Asmayaq artıq. O, bir yer tapacağını reklam vaxtı bu şəkildə. Yaxşı. Çox gözəl bir şəkil. Yəni, əslində də bu, mən olmasam belə, bu şəkildə o qədər gözəl cizgilər görsənir ki. Müstəcəb, necə işləyirsən bunları? Bu şəkil çox vaxt alır. Biraz yaxına mikrofonu. Şəkil çox vaxt alır, karandaşlandı. Onu yavaş-yavaş işləyirsən də, haradasa bir 4-5 saat arası dincələ-dincələ, o cizgiləri təmiz qutarana kimi elə alındır. Yəni, vaxt istəyən şeydir də, gözəlliş həmişə vaxt istəyir. Al olsun. Əziyyət deyil, həmişə vaxt bəs istəyir. Bəs necə ərsəyə? Necə ərsəyə gəlib, necə çəkdin, nə qədər işlədin, necə işlədin? Mənə bir sürprizdir bunlar hamısı Gənclər Günü münasibətilə. Mənə deyirlər ki, redaktorumuz 30 saniyəlik görüntülər var. Nəsə çəkmisiniz yəqin. O işlərimdən götürdüm elə. Baxaq mı? Videoda özüm çəkmişəm. Mənə də çox maraqlıdır. Əl işlərimdir. Baxa bilərsiniz. Baxaq, baxaq. Bu həmin o işdir. Bax belə işləyirsən sən bu şəkli. Bunu evdə çəkmisən, yoxsa öz otağında da, yəni otağında. Öz sənin ümumiyyətlə rəssamlıq üçün təyin olmuş otağında. İşləyir, aha. Çox maraqlı nədir? Diqqətlə, çox diqqətlə işləyirsən. Bu hələ proses vaxtıdır da. Biraz yaxın yəni, zəhmət olmasa. Bu hələ prosesdədir. Yəni tam hazır deyil, amma yenə də yaxşı görsənlər. Yenə də yaxşı. Tamamlanmaq üzrədir. Çox, əslində də çox çətindir. Doğrudan da portret işləmək çox çətindir. Mən bunu belə qoyacağam ki, mən ayağa qalxanda görsənsin də yerimdə otursan. Çox gözəldir, Müstəcəb. Əslində mən bizim verişimizdə ilk dəfədir ki, rəssam olur və heç vaxt da şəkil çəkə bilməmişəm. Mən rəsmdən 5 almışam, amma yalandan. Məndə 2-dir. Yalandan nə deməkdir yalandan? Yəni nəsə məcbur olmuşam, əgər 5 almaq lazım idisa onu. Yəni çox əlaçı oxuyurdum, medalçı idim. Bir rəsmə görə mənə qiymət yendirmək lazım deyildi də müəllimlərə. Yəni yalandan deyəndə ki, nəsə çək, nə çəksəm yaxşıdır birinci. Belə budaq çəkirdim, bir də güllərlə. Budaq belə çəkirdim, hə, indi göstərəcəm də. İndi vaxt olanda çəkib göstərəcəm. Və üstündə belə güya güllər idi. Boya ilə işləyə bilirsən, ümumiyyətlə? Boya ilə də işləyirəm, bəli. Yağlı boya, akvarel və akrillə. Ümumiyyətlə fərq eləməz, nə boya sorur olsun, işləyə bilərəm. Yəni, çox işlərim də var. Mən heç vaxt çəkə bilməmişəm. Amma sadəcə olaraq karandaşda daha çox xoş deyirlər, o daha maraqlı olur. Rıfət, bu qeyri-adi bir istedaddır. Mən çox fürsətdən istifadə edib təşəkkürümü bildirəm. Reklam zamanında Müstəcəb qardaşım dedi ki, sizin də şəklinizi çəkmişəm. Çox sağ olun. Sənin də şəklin var, mənim şəklimi çəkib. Görürsən, çox ehtiyatlıyım. O hala hələ hazır deyil ona görə. Hazır vaxt olmadı rəhliyəm üçün. Özümə yer eləyim ki, nəqdi, yəni şəkil var, biləsiniz, nəhə, təşəkkür edirəm. Bu istedad tələb eləyir. İstəyirdim, yox, açıq istəyirdim qonaqların şəklini çəkəm, hamını bir-bir. Prosta məndə vaxt olmadı biraz. Başqa şəkillər vermişlər. Məşhurların şəkillərini çəkirsən. Tələsmə, bizimkini yaxşı tam qutar verəsən. Məşhurların şəklini çəkirsən. Bəli, çəkmişəm. Aygün Kazımovun şəklini vermişlər, çəkdim. Videoda var idi, indi bilmirəm orada
Aha. Sonra kimin? Stilisti ilə bərabər. Amma çoxunu çəkmişəm də, əksəriyyətini çəkmişəm əsas müğənnilərin. Müğənnilərin. Niyə müğənnilərin şəklini çəkirsən? Özünə maraqlıdır. Adətən onların şəklini belə, daha tez tapırsan. Yəni belə həm çox adam şəkil zakaz verən çox icazə vermir paylaşmağıza da. Sifariş verirlər. Ədə sifariş. Nə qədər pul alırsan? Bax belə bir gözəl portret üçün nə qədər pul alırsan? Belə bunu, portret. Bunu neçiyə? Ucuzdur yoxsa? Karandaşla belə yəni çərçivə 100 az indi. Aha. Amma belə çərçivəyə də salırsan. Ə çərçivəyə salıram. Çünki vaxt çox gedir də. Vaxt çox gedir. Əziyyəti çoxdur. Qazana bilirsənmi pul? Şükür olsun. Müraciət eləyən varmı? Var. Çox güzel. Bəlkə çıxış nə qədər məncə. Bəs üzr istəyirəm, boya ilə də açıqlamışıqsa axıra kimi. Boya ilə də, yağlı boya ilə də elə həmin şeydir, həmin qiymət. Naborat bu boyadan çətindir. İndi mənə də görüm, sən Əzimzadəni qurtarmısan? Bəli, Əzimzadəni qurtarmışam. Akademiyaya? Azərbaycan Dövlət Rəssamlı Akademiyasının əzində Əzimzadəni. Amma akademiya xeyri yox. Akademiyaya daxil olmam. Əyyub Səfərovun yanında öyrənmişəm uşaq vaxtı. O akademiyada dərs deyib. Sovetlər vaxtında, Allah rəhmət eləsin, rəhmətə gedib. Sovetlərin vaxtında orada Rusiyada işləyib də, rəssamlıqda. Leningradda da tələbələr çoxdur. Sonra Sovet o vaxt dağılandan sonra gəlib bura. Aha. Burada elə işini davam elətdirirdi, imalatxanası var idi. Elə o vaxt onun yanında 1 il, 2 il öyrənmişəm. Çox yaxşı öyrədirdi. Sağ olsun. Yəni. Amma istedad var idi ki, öyrənməsən. Mən nə qədər öyrətsələr, öyrənə bilmədim. Olsa mümkün deyil, yəni görürüm. Mən öyrənə bilmədim. Yönəldirdi, hə. Maşallah olsun. Axıra qədər budaq çəkdim, bir dənə budaq belə başındakı. Heç nə çəkə bilmirəm. Yəni, oturub marağımda da deyil. Yəni, həm məsələ bundadır. Həm səbir lazımdır rəssamlığa. Səbir, maraq olur. Həm də alınanda insanın özünə də xoş gəlir. Uşaq hərdən, nəsə maraqlı bir şey eləmiş. Evdə uşaq hərdən gətirir ki, bir şey çəkmək lazımdır. Mən həmişəki kimi dedim ki, mən bacarmıram, amma uşaqların atası çəkir. O götürür, qəşəyində çəkir, yəni Azər çox yaxşı çəkir. Maşallah. Mən yox, mən əvəzinə Azər danışa bilmir, mən danışa bilirəm. Belə, çox maraqlıdır, işini davam elə, müstəcəb. Mən bu, bilirsən niyə saxlamışam, adına görə, adını əzbərləyə bilmişəm, bütün gün adını əzbərləyə bilməmişəm. Maşallah, amma əzizimi yadda saxlayayım, mən də ondan soruşuram. Tural rahatdır, Tural adı rahatdır, amma müstəcəb gündəlik ad deyil. Yəni belə dəqiqədə bir mənası nədir müstəcəbin? Mikrofonu götür zəhmət olmasa. Bu ad Quran-Kərimdə də var, Allahın kitabında. Allah dualarınızı müstəcəb eləsin. Yəni, Allah dualarınızı qəbul eləsin. Belə bir mənası var. Sən adın qəbuldur. Əvvəllər bu ad belə bir tərcərdim, o biləndən sonraki var elə Quranda. Çox xoşladım, hə. Çox gözəl. Həm də babamın adıdır. Babamın adı. Allah rəhmət eləsin. Çox gözəl, Rüfət. Rüfət, necə gedir işlərin? Çox gözəl gedir, maşallah olsun. Burada da həmişə kimi müsbət abuhava var. Aha. Bilmədiyiləmiz, gördüyiləmiz yenə eşitdik, bildik. Müstəcəblə inşallah işimiz düşəcək yəqin ki. Mənə gəlir ki, bundan gözəl hədiyə ola bilməz insanı. İstər bir doğum günündə, istər bir çoxdan görmədiyi bir insana şəkilini bağışlayasın. Özə bax, belə gözəl hədiyədir, mənə gəlir. Əslində, doğrudan da birdən görürsən ki, hazırlaşırsan kimi saat gününə getməyə, fikirləşirsən ki, nə aparım. Amma nə qədər gözəldir, bax, belə bir portret hədiyə bu, eləmək. Bu daimi yaşayan bir hədiyədir ki, yəni bunu heç kim öz şəkilini güman edir. Asacaqsan, ki, qalacaqdır və ömür boyu da o rəssam da yadda qalacaq, onu sənə hədiyə eləyən də yadda qalacaq. Niyə də yox, yəni çox gözəl. Bilirsən, əslində bugün bura biz çox adam yığa bilərdik. Nə mənada ki, bizim istedadlı gənclərimiz çoxdur. Maşallah. İstedadlı gənclərimiz Azərbaycan istedaddan doludur. Yəni sadəcə biraz yavaş-yavaş bax, rəssamları da dəvət eləyəcəm. Ümumiyyətlə, rəssamlıq sənəti çətin sənətdir. Hər bir sənətimiz çətindir əslində. İstər müğənnilik, istər idman. İdmançılara xüsusi hörmətim var. İstər aparıcı. İstər aparıcı, bəli. Danışmaq lazımdır. Ən çox elə aparıcıdır. Çinarə, çox gözəl görünürsən. Sənə deyiblər, yaşıl rəng sənə yaraşır. Çox sağ olun. Bildiyən oldu mu bizim studiyadakı gözəl görünürsən? Bugünə birinci Rüfət dedi. Rüfət dedi, onda Rüfət oxusun. Mən gözüm istəyir. Onda Rüfət bir mahnı oxusun. Başüstə. Gəldi çatdı rəqs eləmək zamanı. Bizim gözəl el havaları hanı. Ne gözəl dirək savası mehmanı. Ne gözəl dirək savası mehmanı. Düzüşdürən və düzüşənləndinək. Harkamalı qarmolu
təbrik edirik. Çox sağ ol. Bəxtin açılsın inşallah. Sənə i̇nşallah vağzalı qismət olsun. Gənclərimizə, subaylara. Çünki biz getdik 28-ə. Biz getdik 28-ə. Vağzalı çalınır. Amma nə gözəl, vağzalı doğrudan da bizim qızlarımıza yaraşır, gənclərimizə yaraşır. Nə gözəl. Belə, tortumuz gəldi. Göstərə bilirikmi tortu? Çox gözəl tortu, maşallah olsun. Zövq sözün deyil. Həyat tərzini. Əslində biz çəkmək olur yaxından. Sərbəm, göstərə bilirik. Mən bana böyle saxlanıyorum. Aha, Lider TV Həyat Tərzi. Aslında bu tortu bize getirip Çinara öz ad gününde bize tort getiribdi. Ve ben elə bildim, indi yazılacaktı yaş filan. İstedim yazım, yazım öz ad günüm Çinara. Sonra fikirleştim bugün elə olacak. Dedim bu verilişe uyğun Lamiya xanıma çok göre. Çok güzel bir tortu. Həyat Tərzi koy verilişe ait olsun. Əli qolun var olsun. Çok Həyat Tərzində tortlar tez gəlir. O günüm əslində o günü bizim bak kulağıma danışırlar. Ceyhun gözel bir hayat tərzine. Düz bak belə bu tərzdə bizim dizayna uygun gözel bir tort getirmişti. Buradan teşekkür ederim bir daha. Çok da dadlıydı. Bunu da dadına bakıp sabah danışacağım. Ceyhun ederim ki Ceyhun bugün tortu ye. Sabah o haqda danışacağım. Bak belə teşekkür ederim. Ad günün bir daha mübarek çok olsun. Sağ ol. Çok ve sağ olun. Ümumiyyətlə gənclər bizə Azərbaycanda gənclər çok İstedatlıdan dedik biz istedatlıdılar. Çok güzel gençlerimiz var, güzel kızlarımız var, güzel iyi doğulanlarımız var. Ne kadar güzel bizim eğlence dolu, ümumiyyətlə gençlerin hobbileri. Bu dəqiqə gençler necə dəyişilib? Bax, her yere gedirsən, Rüfət, sən Avropanı gəzirsən. Azərbaycan gəncliyi qədər şən, əhval ruhiyyəli gənc yoxdur. Düzdür mü? Koşulursan söhbətimi. Dikkatli olanlar, özlərinə fikir verənlər maşallah olsun. Baxımlı, dikkatli, ümumiyyətlə çox gözəl gənclərimiz var və mən elə bu münasibətlə də bütün gəncləri bir daha ürəkdən təbrik edirəm və sponsorlarımıza keçid verəcəyəm. Bizim sponsorumuz bazar günü açılışı olan El Gözəllik Mərkəzi. Bir daha El Gözəllik Mərkəzi haqda bugün danışacağım. Sabah qonaqlarımız olacaq El Gözəllik Mərkəzindən. Mən bugün xüsusilə lazer epilasiya xidmətindən danışmaq istəyirəm. Lazer epilasiya xidmətlərimiz çox gözəl. Leyla xanımın təqdimatında belə deyək, Leyla xanımın işi. Yəni hər kəs, bütün xanımlar, bütün qızlar, gənc qızlar müraciət edə bilərlər. Endirimlərimiz var, davam eləyir. Eləcə də Samira Pex, Almanya'dan gələn bizim həm yerlimiz, amma uzun müddətdir, uzun illərdir Almanya'da, Hindistan'da ve Rusya'da yaşayan Samira Pex El Gözəllik Mərkəzindədir. Ve en esası gözel gençlerimiz çalışır orada da. Ve biz, ben de arzu edirəm ki, bizim genç kızlarımız, üstte gel, ben nəzərinizə çatdırmaq istəyirəm ki, gəlinlik paltarı. Hem kiraya, hem satışı var El Gözəllik Mərkəzində. Ve eğer kızlar, gelinler bəzənəcəksinizsə, elə orada da çok güzel gəlinlik paltarları, gəlin paltarlarını da elde edebileceksiniz. İstər kiraya, istər belə özünüz üçün almaq məqsədilə. Nömrələri görürsüz, ünvanı görürsüz. Çox gözəl salondur və əgər hər kəs ürəyiniz istəyirsə əlaqə saxlaya bilərsiniz və sabah da qonağımız olacaq. Açılışımız oldu. Əgər süjetimiz hazırdırsa biz süjeti biraz sonra reklamdan qayıdandan sonra süjetimizi də görəcəyik və Çinara dünən burada El Gözəllik Mərkəzinin stilisti var idi və bizim əfsanə var idi Azərbaycan gözəli. Baxdın mı dünən verilişimizə? Dünən yox, dünən baxa bilmədim. Amma Azərbaycan gözəlini tanırsan, əfsanə. Əfsanə. Qasımova. Onu bəzəmişdilər, Azərbaycan gözəli olmuşdu Hindistan gözəli. Çox gözəl. Və bir gözəl bir rəqqasiyamız var, ona da oxşatmışdılar. Hamı elə bilirdi, o gəlib, amma yox. Yəni onu qız, bizim stilistimiz Samira Pex, soyadı Pexdir, adı Samiradır. O hazırlamışdı El Gözəllik Mərkəzində. Bir vaxtın olsa El Gözəllik Mərkəzinə bir keç, sənə bir qulluq eləsinlər. Çünki 3 gün də açılıbdı, 2 gün də 3 gün də açılıbdı, amma səs sədası, səs sorağı çox gəlir. Mən inşallah mütləq gedərəm, amma bu günləri mənim öz ustalarım bəziyib. Vizajist Estiyə təşəkkürümü bildirmək istəyirəm. Stilist Röya, mənim bir nömrə. Mən həmişə onlarla Banu Fatimə xanımı, Yeri Banu Sibi də Nəzrin. Salamlayaq, onlar da gənc, onlar da öz işləri ilə məşğuldurlar. Çox sağ olsunlar. Salamlayırıq və təşəkkürümüzü bildiririk. Verilişin sponsoru Dəniz Mebel Salonu. Dəniz Mebel, evlərimizin seyirləyici güşəsi.
Teşekkürler. Bak bu diye Azerbaycan gençleri. Bak budu. Aysel Rex grubu. Teşekkür ederim. Çok teşekkür ederim İrada Hanım'a. Çok teşekkür ederim Aysel Hanım'a. Çok teşekkür ederim. Aysel Rex grubu. Bak böyle uğurlarınız bol olsun uşaklar. Ama gitmeyin içeri. Çünkü hala Rüfet okuyacaksınız, oynayacaksınız. Ben istemiyorum geçsinler Rüfet. Rüfet mikrofonu götür. Senden danışacağım. Bak. Neçe yaşın var? Benim. Ha, gülme gülme. İstir kızlar bilmesin değil. Yok. 35 yaşım var. 35. Sen hele gençsin bilirsen. Oradan. 36'ya kadar gençlikti. Odur ki sen kaldım, sen yaşlı kaldın. Kaldım 35'te onda. Kaldın 35'te. Rüfet, çoklu işler görmüşsün. Sen çok işler görmüşsün doğrudan da. Yani bir Azerbaycan oğlu kimi, bir genç kimi çok işlerin var, çok emeğin var. Neçi illerdi? Yani sen 20'den 25'ten sonra çalışmaya başlamamışsın. Teşekkür ederim. Tam uşaklıktan demek olar ki hele... Böyle derim, herden derim ki uşaklığımız da keçdi, gençliğimiz necə keçdi, hiç onu da bilmədi. Ama işlədik, çalışdıq ve düzelədik. Yani sizin, bir daha sizin sayenizde sözünüzü həqiqi demək olar. Allah sizden razı olsun. Yani o vaxt bizim bir dövlət kanalı var idi. Aslı Bey'di. Bəli. Lamiyyə xanımın biz o vaxtdan dostluq eləmişik, ailəvi dostluq eləmişik. 95-ci ildən. 95-ci ildən. Həmişə, mən Aslı Bey'in qapısında yatan vaxtlarım olub sözünüzü. Həmişə yağışlı, qar, boranlı günlərdə. Amma sağ olsun, kirvə bir zayıfqa yazırdı, sonra salırdı bizi içəri. Buradan fürsətdən sonra Bəxtiyar müəllimi də, Bəxtiyar Qaracanı da salamlayıram. Onu da bizləri tanımamaqda çox böyük rol olur. Salamlarımızı çatdırırıq bütün kollektivə, bütün kollektivə. Yəni dövlət kanalı, dövlət kanalıdır və orada bütün işləyən gənclərə də, həm də elə belə deyək də yaşlı nəsillə də hamısına salamlarımızı çatdırırıq, can sağlığı arz edirik. Və elə Bəxtiyar müəllim də çıxırdı efirə. Səhərsi gün artıq bizi çox adam tanıyırdı yəni. Amma bir kanal var idi. Bir kanal idi. Bir dəfə efirə çıxırdıq və salam bəs eləyirdi. Yəni onda yəni Allah razı olsun. Aparıcılıq eləmək də çətin idi. Efirə çıxmaq da çətin idi. Bəli. Çox çətin idi. Allahım xanım o illərdən böyük əməyi var. Yəni televiziyalarda çox sağ olsun və bizi də tanımaqlarda. Bəli. Biz tanımaqda da biz hər birimiz hələ mən şəxsən özümü nəzərə tuturam Allahımıya çox xoşdur. Deməli Rüfət çıxırdı efirə deyirdi ki kim soruşurdu və deyirdi təşəkkür edirəm mən gənc redaksiyasına təşəkkür edirəm. Bir gün rəhmətli dayısı zəng elədi. Keç bir dəfə demirsən Yaşar Nurinin bacısı oluyam. Bir dəfə mənə təşəkkür eləmirsən, elə ha təşəkkür edirsən. Allah rəhmət eləsin buradan yəni bütün dünyasını dəyişənlərə və elə yeri gəlmişkən mən deyim ki, bugün Akademik Həsən Əliyevin də anım günüdür, 2 fevral. Buradan baş sağlığı veririk və Allah dünyasını versin. Bəli, Allah rəhmət eləsin. Bütün dünyasını dəyişənlərə rəhmət eləsin. Allah Taala'dan rəhmət diləyirik. Və belə Rüfət, yəqin ki, qarşıda hələ işlərin var, belə dayanmırsan, mahnılar, yeni nəğmələr, mahnılar oxuyursan, nələr var, biraz danışaq. 2016-cı ildə istəyirəm inşallah bir daha yeni bir klipim ışıq üzü görsün. Yarı hissəsi doğma Azərbaycanımızda, gözəl Bakımızda, paytaxtımızda çəkiləcək, bir hissəsi də Ərəb Əmirliklərində çəkiləcək. Maraqlı bir sujeti var. Nə vaxt başlayırsan? Demə oktyabrda. Deyəcəm bəlkə bu ay. Bayaqda fevral, oktyabr fikirləşir. Yox, inşallah. Yayda. Yayda yəqin ki, yayda təsadüf olunur. Payız aylarında yayda olabilir. Vaxtımız çox olur da. Biz musiqiçilərin vaxtı yayda olur. Yəni bir show business əhlinin, bir toy əhlinin vaxtı yayda olur. Yayda toy az olur, axı hamı hər yerə gedə bilir. Belə, sürətimiz hazırdır mı? Bizim dünən də təqdim elədiyimiz sürəti bugün bir daha sevə-sevə təqdim edirik tamaşaçıların xahişi ilə. El Gözəlliyi Mərkəzi 2 gün öncə açıldı. Baxaq. Təbrik edirik ürəkdən, xeyirli uğurlu olsun. Əlbəttə ki, gələndə çox ürəyimiz açıldı. Xanımların çox sevdiyi bir məkandır, belə deyək. Və hər kəsi, bütün gözəl xanımlarımızı biraz da gözəlləşmək üçün El Studiyasına dəvət edirik.
Gəlin, tələsin. Çox gözəl ustalarımız var. Burada hər bir şərait, rahatlıq var. Buyurun, gəlin, sevə-sevə. Bax, belə gözəl, bu xanım kimi gözəl olun. Belə, yenə də ürəkdən təbrik edirik. Mən bugündən el studiyanı seçirəm. Çox hoşuma gəldi. Əziz xanımlar, bu şablon deyil. Siz də gözəlliyinizə rəng qatmaq istəyirsiniz. El studiyanı seçirəm. Təbrik edirik. Siz də qonaqlarımız, xoş gəlmişsiniz bizim bu məkana və hamınızı gözləyirik bizim məkanda. Təbrik edirəm salon açılışına görə. Həm bütün qadınları, xanımlarımızı dəvət edirəm bizim salonumuza. Xanımı təbrik edirəm. Simboli mənim rəfiqəmim Nuranə xanım. Bugün çox sağ ol Nuranə xanım. Bugün makyaja görə hamı xanım sizi gözləyirik. Gəlin. Səslənirəm gözəl gəlinlərimizə. Gəl buradaca bəzənib, düzənib, geyinib, gözünüb, elə buradan toya gedə bilərlər. Mən çox şadam, çox sağ olun ki, mənə dəvət eləmişsiniz. Mən gündəlik çox salonlarda oluram bir model kimi, amma mənim seçdiyim salonlardan bir də sizsiniz. İnşallah ki, tez-tez sizinlə görüşərik. Belə, çox gözəl bir salon, estetik mərkəz, gənc xanımların və ümumiyyətlə deyirik gənclik, gənclik gözəllikdir. Gənclik özü gözəllikdir. Düzdürmü, Çinarə, sənlə danışacağım. Çünki baxdıqca Çinarə mənə sual verir, Könül xanımın yeridir. Könül xanım oranın ən fəal, belə deyək, qonağıydı və ən gözəl qonağıydı. Əfsanə xanımı da gördük, Könül xanımı da. Yəni, istəsəydilər çox adam dəvət eləyərdilər, amma Könül xanımı çox sevdiklərindən Rüfət, ancaq Könül xanıma üstünü verdilər. Buradan salamlayıram Könül Kərimovanı, elə o da gəncdir. Niyə də yox? Və hər birin bayramını təbrik edirəm. Bəyəndin mi? Xoşuna gəldi mi? Çox qəşəng idi, çox xeyirli uğurlu olsun. Amma yenə də biz də inşallah gedərik ora. Ziyafət saat olanda bir gecə mütləq gedək görə. Harada yer açıldı bizim üçün açılır da. Estetik mərkəzlərdir və ya salonlardır. Ümumiyyətlə, gənc qızlar üçün açılır da. Tək gənclər yox, ümumiyyətlə, yaşlı belə deyək də, nəsil də. Yəni, bir xanımlarımız baxımlı olmaq üçün ən azı biz gözəlik. Azərbaycan xanımları gözəldir. Amma biraz da baxımlı olmalıyıq. Niyə də yox, biz özümüzü tərifləməsək, heç kimizi tərifləməyik. Dünyanın harasına getsən, Azərbaycan xanımı kimi gözəl xanım yoxdur. Məncə də. Telefon xəttində tamaşaçımız var. Alo. Alo, Namiyə xanım, salam. Salam. Necəsiz? Yaxşıyam, siz necəsiz? Çox sağ olun, Rüfanə xanım idi. Hə, Rüfanə xanım, buyurun, necəsiz? Çox sağ olun, yaxşıyam. Bugün də çox gözəl görsənirsiniz. Oy, çox sağ olun. Bayramınız da mübarək, hər birinin bayramını təbrik edirəm, gəncilər günüdür. Sizinlə birlikdə. Çox sağ olun, təşəkkür edirəm. Və mən Namiyə xanım fikrimi bildirmək istəyərdim gəncilər günü münasibətilə. Gənclik dövrü elə bir dövrdür ki, valla bu dövrü heç bir dövr əvəz eləmir. Üzr istəyirəm, neçə yaşınız var? Mənim 21 yaşım var. Aa, gəncsiz. Bəli. Gözəl dövrdür, bəli. Buyurun. Çox sağ ol. Hə, deyirəm ki, yəni ki, elə bir dövrdür ki, bu dövrü heç bir dövr əvəz eləmir də. İnsanın ən yaddaşında qalan bir dövrdür bu dövr. Və mən də bir gənc kimi bu gündə çox şadam, yəni yaşadığıma görə Allah bizim prezidentimizin və ailəsinin canını sağ eləsin ki, Amin. Bizi bu gözəl həyatda, valla işıqlı həyatda gözəl günləri bəxş edir. İstədiyimiz hər bir şeyə nail oluruq bir gənc kimi. Və hər kəsə də Allah uzun ömür, can sağlığı versin, başda prezidentimiz olmaqla. Çox təşəkkür edirəm. Çox sağ olun. Mən də sizi
öpürəm, sağ olun. Çox sağ olun Rifana xanım. Çox təşəkkür edirəm. Bəli, gözəl yaşayırıq. Bizim gənclər qədər gözəl yaşayan gənclər dünyanın heç bir yerində yoxdur. Dünyanın hər yerində əziyyət çəkirlər. Çünki 18 yaşından sonra ata-ana deyir ki, gedin, işinizlə məşğul olun, özünüz özünüzə yol tapın, işləyin, nəyinizsə eləyin. Amma bizdə valideynlər uşağı axıra qədər. Elə deyilmi, Tural baxır, Tural danış görüm sən. Yəni bizdə ən gözəl yaşayan... Mikrofon işləyir, ver. İşləyir. Ver mikrofonu. Mikrofonu ver, aç. O birisini aç, Rüfət. Hə. Və məncə, bax, məşqə gedirsiniz, yaşayırsınız, valideyn arxanızda var, idmançı ustalarınız arxanızda var, düzdürmü? Məşqçilər var. Düzdür, bəli. Həm ustalarımız, məşq ustalarımız. Dövlət başçımız arxamızdadır, başımızın üstündədir, dayağımızdır. Bəs nə, belə dəstək, belə qayğı hansısa ölkədə göstərirlər gənclərə? Yox, ancaq bizdə. Bəli, bizdə idmana olan qayğı böyükdür. Çox böyükdür. Yəni, gənclər... Avropa oyunlarında iştirak eləmədin? Xeyr, mən travma almışdım o zaman. Travmalı idin. Bəli. Yəni, başqası çıxmışdı həmin zaman. Ancaq dəstəyə gəldikdə isə, ən böyük dəstəkçim əlbəttə ki, ailəmdir. Ailə, əlbəttə. Anamdır. Ən böyük dəstəkçim anamdır. Düzdür, atam da dəstəkçimdir. Ancaq ana qədər ola bilər. Ana qədər bəli olmaz. Ana tam başqadır. Düzdür. Ana oğul üçün, qız üçün yanır. Amma Avropada belə deyil. Avropada ana deyir ki, harada qalırsan? Bilmir, bəlkə də hansı qapısı, hara getdi, necə yaşadı? Qapın haradır? Hə, get, mən... Bayramdan da yox. Deyir ki, hə, gəldi, getdi, vecinə də döldə, belə deyək də, belə loru desək. Bu bizim milli irsimizdən, qanımızdan. Bəsinə, bizimkilər yerləşdirir, ev alır, ailə evləndirir, toy eləyir, toyunu... Nəvələrə, sonra başlayır nəvələrə. Nə gözəlik, nə yaxşı biz bizim varıq. Ailələrimiz və insanımız, insanı doğulduğundan ta ki, öldüyü zamana kimi üzərinə dururlar ailəsi və böyükləri. Ancaq Avropada isə belə deyil əlbəttə ki. Onlar soyuqqanlıdırlar, biz isə istiqanlıyıq. Bəli, tamamilə doğrudur. Çəkir də, rəsim hələ gedir. Nə yerdədir? Demək olar ki, tamamlanır, az qalıb. Göstərmə heç kimə. Mənə göstər, heç kimə göstərmə. Biraz rəhləmək lazımdır. Hələ göstərmə, rəhlə, hələ. Sifət çizgilər, bəzi yerlər var, onları rəhləyəcəm, alınacaq inşallah. Məncə də. Rüfət oxusun. Gözəl bir, deyir Çinarəli Kleopatra oxşuyur. Gözəl, Kleopatran gözəl variantıdır, deyir. Buyurun, mahnı gəlsin. За моим окном весна. Только в сердце нет тепла. Как во сне я без тебя? Где же ты, любовь моя? В розовом цвету мой сад. Только я весне не рад. Ты сказала мне забыть. Не могу тебя забыть. Прости меня. Прости меня за то, что не забыл тебя. Прости меня, прости меня, прости меня за то, что я люблю тебя. Прости меня.
А ты уходишь, ну и пусть. Может, я смогу простить и милые глаза твои забыть. За окном ночной туман, а между... Моя, прости меня, прости меня, прости меня за то, что не забыл тебя, прости меня, прости меня, прости меня за то, что я люблю тебя. Verilişin sırrı Deniz Mebil Salonu. Deniz Mebil, evlerimizin seyirleyici güşesi. Belə, Deniz Mebil evlerimizin en seyirleyici güşesi. Biraz Deniz Mebil'den danışacağım. Ama telefon xəttində Solmaz Hanım var. Solmaz Hanım, salam aleyküm. Aleyküm salam. Necəsiz? Çok sağ olun, çok sağ olun Lamiye Hanım. Bugün hem şekilden de güzelsiniz, çok güzelsiniz. Oo, sağ olun, çok olmasın. Çok sağ olun. Oturan gelen konaklarınızı tebrik ediyorum, bağışlayayım, biraz heyecanlıyım. Can, sağ olmasın. Size düşebilmirdim, ahırı yetiştim. Sizi çok istiyorum. Yani çok... bağıma konak çağırıram sizi. Haradadır bağınız? Bir de ki, ben öz doğma en aziz, 10 tane nevem var, 10 tane neticem. Vay maşallah. Bilir ki mən Çınarəni amına. Aa, Çınarənin nənəsidir. Aa, niyə demirsiz mənə? Xəbər eləm. Mən nənəsiyəm, bəli. Ay, ay nənə, Allah sizə can sağlığı versin. Çox sağ olun, çox sağ olun. Bugün Çınarənin ad gündür. Görürsüz Çınarəni göstərin bir. Aha. Çınarəmə qurban olum mən. Can. İndi rəssam onun şəklini çəkir. Çox sağ olsun. Aha. Amma bu dəqiqə mənim evimin hər divarında Çınarəmin şəklidir. Nənə səni çox sevmişəm. Özü də həddindən artıq onu mən çox istəyirəm. O mənim ürəyimdir. Nə almışsınız Çinarəyə bugün ad gününə? Elə bir uşaqdır ki, elə bir hamıya elə nəvə qisməti olsun. O bizə çox belə, nə bilmək, hər şeyimizdir o bizim. Babası da, mən də babasını bu dəqiqə ağlamaq tutub, danışıram. Aa, salamlayırıq babanı da, nənəni də. Nə yaxşı varsınız. Nə yaxşı ki, sizlər var. Bizim ağbirçək ağsaqqalımız var. Verilişinizə həmişə baxıram. O iki balozu sizə min budaq eləsin. Çox sağ olun, çox təşəkkür edirəm. Nənəsi, Çınarə gələn kimi biz sizdən danışırıq ha burada. Mütləq salamlarımızı göndəririk.
çimarədir. Şəkil çəkən də çox sağ olsun rəssamımız. O Rüfət də sağ olsun. Rüfət bağa gözləyir, nə vaxt gələr? Sağ olsun. Allah sizi var eləsin. İdmançımızı da hamını xoş gəldin deyirəm. Çox sağ olun. Gənclər günü ilə sizi təbrik edirəm. Bir də mənim çinarəmə qiymət verdiyinizə görə sizə təşəkkür eləyirəm. Siz sağ olun. Çox sağ olun. Allah sizə can sağlığı versin. Xanım, yayda sizi gözləyirəm bağda. Gəlin. Yayda, Rüfət. Biraz uzaq oldu. Rüfət bayaqdan soruşur, nə vaxt gələk bağda? Nənə, bu yaxınlarda qoyulsun. Bu yaxınlarda. Çox sağ olun, bağışlayın. Sağ olun. Rahat elədim. Sağ olun, sağ olun, var olun. Nə yaxşı ki varsınız. Çinarə, özün danışasında tez gedək. Çox sağ olun, nənə. Öpürəm səni. Nə gözəl, mənim nənələrim yoxdur. Mən nənələri çox istəyirəm. Hamının nənəsi mənim nənəmdir. Mən nənə sevənəm, mən çox xoşduram nənə, amma yoxumdur. Allah var eləsin, Allah ölənlərə rəhmət eləsin. Allah rəhmət eləsin. Və nənə, baba, ağbirçək, aqsaqqal olan yerdə həmişə ruzu bərəkət olub, həmişə sağlıq olub. Bir yerimiz ağrıyıb, nənə çəkib yana deyib, gəl bura, bir aş verim, bir zoğallı çay verim. Onunla da yaxşı olmuşuq. Nəsə lazım olub, nənə verib. Nənə, nənə, gəl nənə. Nənə pul. Nənəm pulları çin-çin nənə. Belə, Allah can sağlığı versin. Nə qədər xoş oldu. Çınar izləyir bizi və zəng vurdu. İzləyir. İnanın ki, neçə vaxt elə deyir ki, mən düşmək istəyirəm, düşə bilmirəm, düşəmək, amma qismət bugünəymiş. Qismət bugünə, nə gözəl oldu. Çox gözəl. Allah sizə can sağlığı versin, bir daha deyirəm. Bəli, və Dəniz Mebel Salonu həyat tərzi verilişinin sponsoru. Biraz danışacaq Dəniz Mebel Salonundan. Kadrları hazırlayın zəhmət olmasa. Çünki ən gözəl mebel dəstlərini və bugün gənclər günündə biz təqdim edəcəyik bizim gənclərimizə. Rüfət, Dəniz Mebel Salonuna tez-tez gedirik. Sən də gedirsən. Fürsətdən istifadəli bir daha təşəkkürümü bildirirəm. Hər zaman öz endirimləri ilə bizləri şəxsən məni müştəridir kimi də qəbul edirlər, var olsunlar, sənətçi kimi də var olsunlar, qəbul edirlər və hər zaman da endirimlərini eləyiblər. Xüsusi olaraq çatdırma da, quraşdırma da və son mənzildə hətta gəlib orada dizayn da özləri seçdilər. Çox xoşumuza gəldi. Sənin bu axırıncı əldə elədiyin mənzildə dizayn da özləri verdi. Özləri verdilər, çox sağ olsun. Bax belə, yəni ən gözəl desəm, heç də yanılmaram, çox gözəl mebel dəstləri və istənilən zövqdə. Yəni əsas odur ki, müştəri istədiyini Dəniz Mebel Salonu əldə elir, verir. Əlbəttə ki, adam gözləmir, istədiyindən də artıq. Artığını. İstədiyindən də artıq, gözləmədiyindən də artıq. Kataloglarla, sifarişlərlə, yəni yox sözü yoxdur. Dəniz Mebelə daxil olursan, birdən baxırsan çıxanda deyirlər, nə lazım idi? Yəni deyin, mütləq deyin, nə axtarırdınız ki, tapa bilmədiniz? O axtardığımızı da mütləq əldə elib verirlər. Yəni sifarişlər bilirsiniz ki, 15 gün ərzində, baxın, yumşaq dəstlər, tam yeni yumşaq dəstlər, qonaq dəstləri, açıq rənglərə xanımlar indi çox üstünü verirlər. Çınar, mikrofona zəhmət olmasa, burada gözəl sözlər deyirsən, etdirə dinlə. Doğrudan da açıq rənglər çox evi necə əhval-ruhiyyəni qaldırır, məndə də belə mebellər ağdı, çox xoşuma gəlir. İndi sizə deyim ki, dəbdə açıq rəngli olan mebellərdir. Bəli. Çox gözəl görsənir. Və 2016-nın dəbində kombinə olunmuş rənglərdir, qəhvəyi, bej və bir ili də belə dəbə düşmüşdü. Və güzgülü, güzgüsüz dolablar dəbə düşübdü, həm güzgülü, həm güzgüsüz. Təzə dolablar gəlib, Rüfət Dəniz Mebel Salonuna, bütün dolab güzgüdür. Güzgüdür, bəli. Yenidən dəbə düşüb. Bir ara dəbdən düşmüşdü, amma indi yenidən dəbdədir. Və əgər güzgülü dolab istəmirsinizsə, ayrıca güzgülər, böyük güzgülər var, çox gözəl, gümüş rəngdə, qızıl rəngdə, evin dizaynına uyğun, həm klassik, həm belə deyək, retro üslubu, istənilən üslubda mebel dəstləri əldə edə bilərik. Var olun Dəniz Mebel Salonu, Babək prospektində yerləşir Dəniz Mebel Salonu, 3-1-də kampaniyamız davam eləyir. Daxil olarkən cəhizlik kampaniyası əldə eləmək istəyirsinizsə, əziz tamaşaçılar, xüsusilə də gənclərimizə mebel dəstləri almaq istəyirsinizsə, bugün xüsusi endirimlərimiz var gənclər üçün və ən əsası da yataq, yumşaq, qonaq dəstə əldə eləyənə, alana, sifariş eləyənə gözəl bir bahalı hədiyəmiz də olacaq. Odur ki, mütləq Dəniz Mebel Salonuna gedin. Dəniz Mebel həyat tərzi verilişinin baş sponsoru, evlərinizin, evlərimizin ən seyirləyici güşəsidir və bizim dəyişməz dostlarımızdır. Belə. Yüz eşitməkdən bir dəfə görmək yaxşıdır amma yüz eşitməkdən. Mütləq, bugün xüsusi endirimlər var və Edelweiss-dən çiçəklər gəldi. Bugün ad günü olan gəncə. Bugün Çinarə xanımın ad günüdür. Edelweiss, bax, bu gözəl çiçəkləri Çinarə xanım sənə təqdim edirik. Çox sağ olun, çox sağ olun. Nə yaxşı ki varsan. Nə yaxşı ki bugün ad günündür. Çox sağ olun, Edelweiss-ə də təşəkkürümü bildirim. Gənclər günündə yaxşı anadan olmuşam. Bəli, Edelweiss-ə təşəkkür eləyək, çünki Edelweiss təşəkkürlər bizim Edelweiss. Ən gözəl günlərimizin dostu olan Edelweiss bizi heç vaxt intizarda qoymur və heç biz dedik demədik efiri açan kimi qonaqlarımızı görüb bizə çiçəklər göndərirlər. Xoş olur, xanımlara göndərirlər xüsusilə çiçəkləri və ən əsası Edelweiss ofislar və ya belə deyək, otaqlar, evlər, toy mərasimləri bəzəmək istəyirsinizsə Edelweiss-ə etibar eləyin. Ünvanı deyib anonim olaraq bir
bir gözəl bir çiçək göndərib və bir xanımı sevindirmək istəyirsinizsə, bu başqa xanıma aid deyil, lapdakı belə öz xanımınızı sadəcə sevindirmək istəyirsinizsə, Edelweiss-ə müraciət edin. Edelweiss bu gözəl çiçəkləri aparacaq, ünvanına çatdıracaq və Edelweiss, Zülfiqar qardaşım başda olmaqla Elman, Elmar, Elnur, Şahbaz, Şahin, Ramin, Orxan hamınıza təşəkkür edirəm. Nə yaxşı varsınız mənim dostlarım. Və hazırdır şəkil artıq. Hazırdır deyəsən. Şəkil hazırdır. Çox gözəl olmasa mənə. Çox xoşuma gəldi. Göstərək bunu tamaşaçılara. Şəkil hazırdır. Aha. Yəni belə də cızma qara ilə. Cızma qara deyəndə burada da yəni. Baxın da qiymət verir. Ay müstəcəb. Cızma qara. Rüfət, yəni müstəcəb bura gələndə biz ona dedik ki, şəkil çəkəcəksən. O bilmədi və biz onun üçün tez bax bu vərəqləri tapdıq. Yəni evdən rahatça gətirsəydi bəlkə də biraz tam fərqli. Biraz da yaxına zəhmət olsun. İstəyirsiniz mən gəlim. Biraz da yaxına göstərək. Baxın siz də qiymət verin. Aha, bir dəqiqə düzəldim. Aha. Profildə. Profildə. Və bu da. Çox gözəldir. Çox gözəl alınıb. Çox təşəkkürümü bildirirəm. Əllərinizə sağ olun. Bu şəkili Çinarə biz sənə hədiyyə eləyirik. Çox bu şəkili biraz çərçivəyə də salarsan, mütləq, həyat tərzindən hədiyyə qalsın. Çox həmişə də oradan da istəmişəm. Duyğulu şəkildir. Yəni portret biraz portret və cizgilər nəniyə verərsən evdən asar. Təşəkkür edirəm müstəcəb. Təşəkkür edirəm. Ən əsası ki, xoşuma gəldi. Ən əsası odur ki, bizim gənclərimiz belə istedadlı gənclərimiz var. Yəni, istəyəndə dəvət eləyək. Mən istəmədim çox tanınmış adamlar olsun bugün efirimizdə. Yəni, istər rəssam, istədiyimiz qədər həmişə efirdə olan rəssamları dəvət eləyə bilərdik. Salamlayırıq hamısına, can sağlığı arzulayırıq. Amma mən istədim ki, tanınmayan, görünməyən bir rəssam çağıraq. Hansı ki, istedadlı gənclərimiz, amma kənardadılar. Bax, o kənarda olanlardan biri də bizim müstəcəbdir. Mən təşəkkür edirəm müstəcəb sənə. Və mən daha bir gəncimizə, daha bir istedadlı gəncə təşəkkür eləmək istəyirəm. Bu da, biraz yaxına gəlim. Studiya Gözəlliyi Mərkəzində çalışan gənclərimizdir. Mənə yaxından göstərin. Aha. Bugün bax bu gözəl saç dizimini mənə təbii ki bizim InStudio Nigar İbrahimova başda olmaqla mənim stilistim Gusik. Baxın, ətraflı göstərin bu saç İnanın dizimi. Ki, çox maraqlı. Saç dizimi təqdim elədi. Gusik təşəkkür edirəm. Əlin qolun var olsun. Və vizaj ustam Zeynəbimə təşəkkür edirəm. Bu da bizim gənclərimiz. Vizaj ustası Zeynəb 15 dəqiqə, 20 dəqiqə ərzində məni baxımlı vəziyyətdə. Bax, baxımlı eləyirlər. Göndərirlər sizin evlərinizə. Qarşınıza gəlib çıxıram. Nə xoş mənə ki, belə dostlarım var. InStudio Gusikimə və Zeynəbimə çox böyük təşəkkürlər və bu saç dizimi, saç rəngi hamısı Gusikə aiddir. Mənim stilimdə, imicimdə bu həftəlik bax bu cür yeniliklər yaratmaq istədi. Ötən həftələr qoymurdum ki, yox, saçım dara vəssalım. Bu həftə dedi, dəymə mənə. Biraz fevral ayı gəlir, mən biraz dəyişikliklər eləməliyəm. Təşəkkürlər dostlarımıza və proqramımızın sonuna yaxınlaşırıq. Hər birinizə ayrı-ayrılıqda təşəkkürümü bildirirəm dostlar. Nə yaxşı ki, gəldiniz. Bayramınız bir daha mübarək olsun. Azərbaycan gəncliyinə isə uğurlar, müvəffəqiyyətlər arzu edirəm. Və ən əsası, istər gənclər, istər yaşlılar, istər uşaqlar, xalqımıza can sağlığı arzulayıram. Əsas bizim üçün can sağlığıdır. Canınız sağ olsun, ruzu bərəkətiniz bol olsun. Rüfətdən bugün üçün sonuncu mahnı gəlsin. Sabah yenidən görüşəcəyik. Hələlik.